gənc məcnunlardan birini, bizim sevimli müğənnimiz Mənsub İbrahimovu səhnəyə dəvət edirik. Buyurun. Sonra da Aşk Qərb operasında Aşk Qərb olunur. Yəni, demək istəyək, canım bəli, neçə-neçə gənclərə, mənim kimi gənclərə öz kömək yarını uzadıqdır. Öz kömək nəsir gəlməkdir. Mən burdan, mən həmişə deyirəm və burdan bir daha sizin qarşınızda ona təşəkkürümü bildirirəm. Sağ olun.
Aşkım.